Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Gülbahar Şükürlü mərhum Zöhrə Abdullayevanın görüntüsünü paylaşıb. Axşam Az xəbər verir ki, Qarman ifaçısı videonun müğənninin xəstələnmədən əvvəl çəkildiyini bildirib. Zöhrə Abdullayeva mahnı oxuyarkən Şükürlü göz yaşlarını saxlaya bilməyib. Musiqiçi paylaşımına bu video Zöhrə xanımın vəfatından 3-4 ay əvvəl çəkilib. Gözəl sənətkarımız Allah sizə rəhmət eləsin. Heç inanmağım gəlmir. Çox fani dünyada cəmaat bir-birinizə hörmət edin, qədrinizi bilin. Hamı növbəsini gözləyir, ancaq rəhmət aparırıq, başqa heç nə deyə yazıb.